Kitab gənc nəsildə vətənpərvərlik, torpağa bağlılıq, ləyaqət, mərhəmət, xeyirxahlıq kimi mənəvi dəyərlərin inkişafında əvəzsiz xəzinədir. Bugün məhz kitablar vasitəsilə mənəvi və əqli sərvətlərimiz nəsildən nəslə ötürülür. Kitab həmçinin biz insanların dünyaya baxışının, dünya görüşünün formalaşmasında əvəzsiz rol olan bir vasitədir. 1995-ci il noyabrının 5-də UNESCO Paris'te keçirilən 28-ci sessiyasında aprel ayının 23-ünü Ümumdünya Kitab və Müəllif Hüquqları günü elan etmişdir. Azərbaycan Respublikasında hər il aprel ayının 23-ü Ümumdünya Kitab və Müəllif Hüquqları günü kimi qeyd olunur. Təsadüfə deyil ki, kitabın meydana gəlməsi bununla bərabər müəllif hüquqlarının yaranmasına da səbəb olmuşdur. Orta əsrlərdən başlayaraq, şairlərimiz öz əsərlərinin sonunda adlarını, ləqəblərini işlətməklə müəlliflik hüququnun ilkin formasını yaratmışdılar. Ümumili lider Heydər Əliyev ədəbiyyatımızın, mədəniyyətimizin qorunması, eləcə də kitab nəşri və müəlliflik hüququnun qorunması sayəsində ardıcıl tədbirlər görmüşdür. Bugün də onun layiqli davamçısı Cənab İlham Əliyevin bu sahədə olan fəaliyyətlər nəticəsində kitab fondlarının zənginləşdirilməsi istiqamətində ardıcıl tədbirlər həyata keçirilir. Həmçinin Azərbaycan dilində latin qrafikası ilə kütləvi nəşrlərin həyata keçirilməsi haqqında Azərbaycan Respublikası Prezidentinin 2004-cü il 12 yanvar tarixli sərəncamına əsasən kitabxanalara 100 minlərlə elmi və bədii ədəbiyyat paylanmışdır.